Tepelevezik karşı yani parlar aslanlar. Ya kardeş ne kadar güzel okuyor. Valla kocuğum sen bizi şey çekmişler. Anasını da ezettik. Bunlar bir para bak. Düzdür kardeşim düzdür. Allah tutar beşer kendine. Ağzım. Kardeşler bir dakika saçlayalım. Şəhidlərimizin qisasını almalıyıq. Ana, özündən də, Cəlaldan da, müğayyət ol. Can ay ol, sağ salamat yedin, sağ salamat yedin. Allah səni də, bütün yoldaşların da qorusun. Şəhidlərimizin qanı yerdə qoymuyor. Sən idarən qalma, Cəlala da özünə də yaxşı baxaraq. Cəlal, ağıllı bala. Nənənin sözünə qulaq as, mən də tezliklə qayıdacağım. Çəkil torpağından, ey yalı düşmən, mən şeytan ümidini üzəmir dərdən. Dünyanın üstümə qaldırdı, yetər, dünyanın dərdə, özəmir dərdən. Düzmə qalanda çoxur daşlar, səsləsən dişələr dar qardaşlar, istəsən tarifə bir də başlar, mən durumun həyatdan bəzəmir dərdən. Gərdini köylürdüm, hamısı yalan, ruhuna əl attım, öz ruhum qalan. Boynumda qövrülən aşağı marila, mən idam başım əzəmir dərdən. Əzəldən haqdır, haqqı cütsüz bilib gülmək günahdır. Gələcək cəzanı çəkməyin vaxtı, hesabı axırda kəsən millətə. Hesabı axırda kəsən millətə. Vücudunda bu ara həsrət qonan gözlərini zilləyərək divara, çarpayının baş ucunda öz əli ilə astığı, şəklə baxır, fikrə gedir, qucaqlayıb yastığı. Mən eyvana xalı sallam, ananı evdə zeyəm, ev qaydası süfrə
açar, qohum qonşumuz gəlir. Sən atanı qucaqlar, öz gözündən öpərsən, qoca baban saz kökləyi, nağıl deyər, sütləcək. Körpə güldü, həsrət qonan gözlərindən uçdu qəm, öptü onun xəyalı, indi özgə bir aləm. Qaranquşlar uçub gəldi, açdı çiçək güldü yaz, qucaqladı atasını, sonra kimsə çaldı saz. Körpə özü hiss etmədən onu yufa apardı, çöldə isə bütün gecə külək tufan qopardı. Şu an azad etti, şu bizimdi. Canlayı oluş, şükürler olsun gücüne. Sen bizi son koydun. Sağ olun, geldiniz. Gözün aydın, Serkan'a. Doğma yurdun, her damın azaptır. 30 sene kesildi, son koydun. Sen civan, bu başta çakalar azaptır. Can, babamlar, Allah sizden koysun. Ya Selvi, Tomruz, Sabrhan, onlar da size gelmiştir. Qarabağımızın minlərlə şəhid və qazilərimizin hesabına azad edir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların analarına, bacılarına Allahdan səbir, dözüm diləyirəm. Allah qazilərimizə də can sağlığı versin. Vətənimiz sizin kimi oğullarla fəxr edir. Ata, mən də sənə söz verirəm ki, öyrəni sən kimi sıxdır, vətənin keçirilmədir. İnşallah, mən maqlı baxam.